Salam hörmətli dostlar. Xoş gördük sizi. Mən deməli bu günləri bizim ailəyə qarşı mənəvi terror eləyən Cəlilabad rayon prokurorluğunun əməkdaşı Tariyel prokurorun özü Tariyel Əkbərov və Nurlan Rəhmanov və Zərif Verdiyevin əməlləri barədə danışacağam. Bunlar bizim mağazadan oğurluğun olması ilə bağlı düz hardasa 7-8 ay, 9 ay belə deyək də araşdırma apardılar. Yəni demək olar ki hardasa yanvar ayında bir dəfə işə xitam verdilər. Biz o vaxtı mərhum atam Mehriban xanıma müraciət eləyəndən sonra, ölkə rəhbəri Cənab İlham Əliyevə müraciət eləyəndən sonra Tariyel Ələkbərov bizə xəbər eləmədən işin yenidən araşdırılmasını başqa müstəndiqə verdi. Yəni Nurlanın çıxartdığı qərarı ləğv elədi. Mən bunu sosial şəbəkə üzərindən yaymışam. Deməli artıq sübuta yetirildi ki, Cəlilabad rayonunun prokurorluğunun müstəndiqi Nurlan Rəhmanov polis idarəsindən gələn izahatı dəyişdirib demək olmaz, oğurlayıb. Baxın, polisdə ilki işi araşdıran polis polkovnik leytenant Vidadə Əhədov özü etiraf eləyir ki, İlqar oğurluğu mənə etiraf eləmişdi, mən həmin... ifadəni, həmin o ərzəni işin arasına qoydum, izahatı işin arasına qoydum, göndərdim prokurorluğa. Prokurorluq işə xitam verib qərar çıxardı. Həmin qərarın arasında bu iş yoxdur. Bütün bu ədalətsizliklərə dözməyərək mənim Qarabağ 50 müharibə veteranı olan atam dünyasını dəyişdi. Allah bütün ölənlərimizə rəhmət eləsin. Atam dünyasını dəyişdi. Mənim biz evdə 6 qardaşıq. Hər birimiz bu ölkəyə olan borcumuzu qismən də olsa vermişik. Hamımız vətən uğrunda xidmətimizi yerinə yetirmişik. İndi gəlin. Əgər səhər ölkədə müharibə başlasa, bizim evdə 6 dənə potensial əsgər var, 6 dənə potensial şəhid var, əlil var, döyüşçü var. Bu günləri bir Tariyel Ələkbərov çalışır ki, bizi ölkədən didərgin sala, bizi ölkədən küstürə, bizi maliyyə sübut eləyə ki, mən sizin atanızı çərrədib öldürə bilərəm, amma mən öz işimin üstündə dura bilərəm, mən öz işimi işləyə bilərəm. Bu günləri o gün mətbuatda yayılır ki, onun müstəndiqi var, Nurlan Rəhmanov. Yenə orada oturub izahat dəyişməklə məşğuldur. Bir nəfər şikayət eləmişdi, həmin mən onu da mediada yaydım. Təsəvvürizi eləyin, mən indi sübutu qoyuram ortaya. Cəlilabad rayon polis şöbəsinin əməkdaşı Vidadə Əhədov dönə-dönə deyir ki, Quliyev İlqar oğurluq elədiyim boynunu aldı, mən həmin ərzəni verdim polis prokurorluğa, indi prokurorluqda yoxdur. İndi gəlin bir yerdə qulaq asaq bu səsə, görək. Bu, həmin bu ifadə hanı, bu ifadəni dəyişmək, vətənə xəyanət eləmək deməkdir, yoxsa yox. Bu işi dəyişdirildi, bizim ailəyə qarşı vurulan mənəvi zərbələrdən atam qaldıra bilmədi, atam yataq xəstəsinə çevirib dünyasını dəyişdi. Təsəvvürizi eləyin, biz artıq, belə deyək də, bizi dövlətdən küstürmək istəyirlər. Biz artıq həqiqətən bilmirik neyiniyək. Bütün bir sübutları biz... Baş prokuror Cənab Zakir Qarolova, Cənab Ramil Suba təqdim eləyəndən sonra Daxili İşlər Nazirinin təqdimatı əsasında Baş prokurorluq işin yenidən araşdırılmasını Lənkəran rayon prokurorluğuna həval eləyib. Yenə Tariyel Ələkbərov öz işçilərin və özünün işin qorumağın dərdindən Lənkəran rayonuna işin gedişinə müdaxilə eləyir. İndi mən sizə Tariyel Ələkbərovun işi necə saxtalaşdırdığın, Tariyel Ələkbərovun işçilərinin və özünün işi necə saxtalaşdırdığın sübut eləyən səsi qoyuram. Bu polis polkovniki Vidadə Əhədovla mənim aramına baş tutan telefon danışığıdır. Buyurun, dinləyək. Vidadə müəllim, salam. Salam. Vidadə müəllim, bağışlayın, narahat edirəm. Bu İlqarın sizə verdiyi ilk ifadə var idi, ha, etiraf ifadələri. Mən həmin onun nüsxəsini almaq istəyirəm. Deyir, onun nüsxəsini sizdən mən götürə bilərəm. Sizdə arxivdə olmalıdır. Məndə yox, məndə aldı. Ola bilər, bu prokuratura da olub sizin işiniz. O da ordadır. Yox, bilirəm, İlqar... Bilirəm, müəllim, İlqar sizə izahat verəndə pulu özü uğurladığını etiraf eləmişdi. Bunu siz mənə dəfələrlə dediniz. Hə, həmin mənə onun etiraf elədiyi həmin o izahat lazımdır. Həmin o etiraf elədiyi izahat hardadır, Vidadə müəllim? Mən o işi bir şey eləmişəm də, Mən onu demək istəyirəm, Vidadə müəllim. Deyirəm ki, İlqar sizə etiraf eləmişdi, işi öz boynuna təkizi. Hə, o vaxt dedi ki, belə ki, də
yəni şeylər orada deyilənlərə çox uyğun gəlirdi ondan. O deyir, özü etraf edir ki, mən falan şeyi, falan şeyi götürmüşəm, amma tək özün deyirdi də, ətraf adamları yox. Ha, özün deyirdi, tamam. Hə, həmin bax o etrafın kağızı lazım mənə, çünki yenə deyirəm, Vidadi müəllim, iş indi sizdən çıxıb öz yerində, amma mən işi ictimailəşdirmişəm deyə, o, mənə o kağız üyə lazımdır, mən onu götürməliyəm. Onu gec prokuraturadan götürdü, ha? Hə, prokuraturada günənləri Allah Kilqarın vəkil kimi danışırdı, o, oğlan adı nədir? Həsəndir, o prokurorun köməkçisinin adı, Vidadi müəllim. Bilmirəm, oğlan, onları yaxşı tanımıram, onları kimdir, tanımıram. Heçsinə, Vidadi müəllim, Vidadi müəllim, bir də sizdən bir şey soruşum, qurban sizə. İlqar o vaxtı sizə təxminən neçəmin boynunu almış ki, təxminən mən nə qədər yiyə bilərəm bu? Haradasa bir 3-4 min belə. Hə, 3-4 min dedi yiyə bilərəm, özü onu etiraf elədi. Hə, 3-4 min deyə dedi nəsə belə. Hə, təşəkkür edirəm, sağ ol, sağ ol, sağ ol. Qulaq astınızmı, cənab dostlar? Baxın, bu boyda bir qanunsuzluq eləyən şəxs necə prokuror ola bilər? Bu boyda qanunsuzluq eləyən şəxslər necə müstəndiq ola bilərlər? Bütün bu oyunları bizim başımıza açan Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov, onun müstəndiqi Nurlan Rahmanov, onun başsa dediyi müstəndiq Zorab Verdiyevdir. Bütün bu oyunlardan sonra, hələ bu oyunların bir qismidir. Tariyel Ələkbərov, mənim bütün bunların hamısı var edə, ölkə rəhbəri Cənab İlham Əliyevə müraciətimdə hamısını qeyd eləmişəm. Bu yaxınlarda prezident aparatında görüşdə olacam, inşallah onunla da bir daha qeyd eləyəcəm. Mənim atamı, Qarabağ müharibəsi veteranı olmağa baxmayaraq, mənim atamı Çərrədif öldürən Cəlilabad rayonunun prokuroru Tariyel Ələkbərov olub, onun saxtakar, ərzə dəyişdirən, izahat dəyişdirən, izahat oğurlayan işçilər olub. Mən ölkə rəhbərindən çox xahiş edirəm ki, mənim Qarabağ uğrununa, canına, sağlamlığını itirən, müharibə veteranı olan, Qarabağ əlli olan, mənim atamın Çərrədif öldürən Tariyel Ələkbərov və onun saxtakar müstəndikləri mütləq öz cəzasını almalıdır. Onlar cəzasını almayandan sonra biz də ölkədən, biz də dövlətdən narazı qalırıq. Necə ola bilər? Səhər bu vətən üçün mən nəzəmdən keçən bir adamım. Səhər elə bu ölkəyə münasibət mənə də göstərilməlidir. Bu günləri mənim müraciət eləmədiyim bir yerlər qalmayıb. Elə nə vaxt müraciət eləmişik deyirlər ki, iş lənkəranı araşdırılır. İş lənkəranı indi araşdırılmır. İş lənkəranı fəsadı yerində sayır. Çünki Tariyel Ələkbərovla Lənkəran rayon prokurorunun çox yaxşı münasibətləri var. Lənkəran rayonuna bu işin araşdırılması konkret olaraq mümkün deyil. Çünki orada iş ədalətli araşdırılıb. Bu oğrular içəri girsələr, Tariyel Ələkbərov avtomatiki işindən çıxmalıdır. Çünki sübuta yetirilir ki, bir daha, sübuta yetirilir ki, orada izahat oğurlanıb. Ölkə rəhbərindən çox xahiş edirəm ki, bizim ailəyə qarşı olan bu mənəvi terroru dayandırsın. Bu mənəvi terroru həyata keçirən Tariyel Ələkbərov başda olmaqla həmin o üçlüyün cəzalandırılmasına göstəriş versin. Çox xahiş edirəm. Sağ olun.